maraqlı bir məqalə tapmışam. İstərdim onu sizin və tamaşaçılarla bölüşəm. Demək, 1969-cu ilin 22 noyabr tarixində Ədəbiyyat və İncəsənət qəzetində olan bir məqalədir. Demək, məqalənin müəllifi Qızıl Payız festivalında olan 3 musiqi istiqaməti üzrə öz analizlərini edir. Yəni, muğam sövgəsi barəsində danışır, orada öz təkliflərini bildirir. Sonra keçir estradaya və caza. Yaxşı məqamları da prinsipçə vurğulayıb, amma bəzi məqamlar məndə açıqı biraz gülüş doğurur. Nələrdən ibarətdir? Demək, bildirir ki, festival günlə, mən sizə istəyirəm onu oxuyam, tamaşaçılarımız da bilsin. Festival günlərində biz səhnədə çoxlu Beatles, mütərsədə, rəng ansambli bunun bariz nümunəsidir. Söhbət svet qrupuna gedir. Beatles-ı gördük. Adamda ikrah hissi oyadan bayağı hərəkətlərin şahidi oldu. Bunlar nə xalqımızın, nə sovet gənclərinin, nə də ümumiyyətlə sənətin adına yaraşdı. Şübhəsiz, rəng istedadlı kollektivdir. Ansambl üzvlərinin formal cəhətlərə, geymə və saqqala alüdəçiliyi haqlı narazılığa səbəb oldu. Bizə etiraz edib deyə bilərlər ki, caz ifaçısını bunlarsa təsəvvür etmək çətindir. Axı, bir şey unutmaq olmaz ki, ansambl Azərbaycanda yaradılıb, onun ingilis, amerikan caz ifaçılarını formal cəhətdən təqlid etməsi kimə və nəyə gərəkdir? Tamaşaçılar, dinləyicilər xarici caz sənətinin onsuz da az çox bələddir. Və onları göz qamaşdırıcı, zahiri effektlərlə aldatmağa dəyməz. Bəla burasındadır ki, belə effektlərdən cuşa gəlib qəşş edənlər, yüngül hərəkətləri alqışlarla qarşılayanlar da az deyil idi. Mən də oradan da təcrübələnirəm. Mən bir daha sənə bir daha şeydir. Məni ən çox burada görüntüsünə gəldi. Bizdə bugün də belə jurnalistlər var ki, bu cürə yazırlar. Yəni ki, bizə bu... Dırnaqarası yazırlar məsələn. Deyir, məsələn, rəngli bəyli köynəyirlər məsələn giyirlər. Həqiqətən də 60-cı illərin son 70-ci illərin əvvəllərində biz indi bu günləri bələnçi köynəyirlərə qavayqa deyirik. Yəni ki, cürbəcür rənglərini olan köynəyirlər giyirlər. O vaxt da bu dərd deyildi. Bu hip mədəniyyətinin təsirindən nəyə gəlir? Bəli, hamısı 60-cı illər təxminən ortalarından hip hərəkatı bütün Avropada, dünyada ayaq açdı və həmin o hip hərəkatı Bakıya da gəlib çıxmışdı. Bakıda da bu festivallardan daha deyərdim ki, əvvəl də baxırdım ki, tək-tək adamlar vardı, elə bir bu cürə alabəzək köynəyirlər giyirdilər, cins şalvar tapı giyirdilər, uzun saçlardı, məsələn, uzun bığlar, saqqalı saxlayırdılar. Yəni, bu həmin o dövrün, deyərdim ki, belə bir əsas atributikası idi gənclərdə. Mən həm də o deyə bilərəm ki, bu Ədəbiyyat və İncəsənət qəzetində kim ki yazıb bu yazını, o sırf standart yazılar yazan bir jurnalist olub. Çox istəyətik düşünəm. Çox ki, mən ki, filan yədə filan tədbir keçirildi, filan qədər oturmuşdular. Komünist partiyasının filan məndən bir katifi belə dedi. Həm də bu danışıq rock musiqiçilərindən, rock qruplarından nədəsə caz ifadəsini işlədir. Yəni, janrları bir-birinə qarışdırır. O da var, düzdür. Və sonra bir məqamı da irad tutur ki, demək, yekun konsertində istirada və caz laureatları mükafatı layiq görülən nömrələri yox, məhz öz istədiklərini ifa etdilər. Niyə axı münsiflər heyəti bundan yol verib? Bu musiqiçidə olan azadlıq ruhunu dərk eləməyən bir insandır. Görünür ki, bilirsiniz, Eldar müəllim, ənənəmizə sadiq qalaraq, bugünkü verilişimizdə isə biz daha bir o dövrün məşhur qruplarından biri Eksperiment OKA qrupu haqqında danışacaq. Mən bildiyim qədərlə siz də həmin qrupla sıx bağlı olmuşsunuz və mənə nə gəlir ki, onun üzvləri ilə bizim münsiyyətimiz maraqlanır. Ötən əsrin 60-cı, 70-ci illərində Bakıda bir növ maraqlı həm rock, həm caz, həm də ki, pop musiqinin müəyyən cərəyanları baş verir. Və bu cərəyanlarda iştirak edən qrupların biri Eksperiment OKA qrupu idi. Mən bir gənc olaraq elə mənim özüm üçündür və var mənim həmyaşlılarım üçündür mənə maraqlıdır ki, o dövrün abu-havası necə idi? Amma bununla mən demək istəmirəm ki, Azər müəllim, siz gənc deyilsiniz, siz də gəncsiniz. Odur ki, gəlin başlayaq o dövrün abu-havasını bizə çatdırmağa. Necə yarandı bu qrup və Qızıl Payız müsabiqəsində sizin iştirak etmək, belə deyək, iştirakınız və ondan əlavə digər festival müsabiqələrdə iştirakınız. Bu qrup, öz qrupunuz haqqında bir qədər bizə məlumat verərdiniz. Yaxşı olardı ki, bu sualı Azər Kərimov verəsiniz. Nə üçün ki, onlar birinci başlamışdı. Qrup demək olar yaranıb, hələ biz məktəbdə oxuyanda, 1967-ci ildə, indi təsəvvür edində biz 7-ci sinifin şagirdləri idik. Amma o vaxtdan musiqiyə çox marağımız vardı, çox vurğunuduq musiqiyə. Sözü ki, rock musiqisinə və caz musiqisinə uşaq olaraq hələ klasikadan başımız çıxmırdı. Və belə bir qərarı gəldi ki,
sinif yoldaşları belə bir qrup yaradı. Azər Kərimov 1952-ci ildə Bakı şəhərində anadan olub. Azərbaycan Dövlət Tibb İnstitutunda təhsil alıb. 1968-ci ildən Eksperiment OK qrupunun tərkibində çıxış edib. Qızıl Payız festivallarının qalibi olub. Hal-hazırda həkim işləyir. Nə normal bir gitaralar var idi, nə zərb alətləri var idi, nə... Normal yox, yox idi. Demək olar, heç yox idi, tamamilə doğru. Adi gitaralarda, pianerski barabanda rəngini dəyişərik, çünki o qırmızı idi. Həmən biləcəkdilər ki, bu nədir? Rəngləmişdi ağ rəngə, üstünə də adımızı yazmışdı. Orada o vaxt hələ eksperiment deyildik. Nəyəsə, belə yavaş-yavaş, bu əsli, tam uzağa getməyəcəyəm, dərinə getməyəcəyəm, əsli eksperiment yarandı. Bizim məşhur rəhmətlik bəstəkar Oqtay Kəzimovla tanış olandan sonra. Onunla tanış olandan sonra əməli başlı bizlə başladı o məşğul olmaq, öz əsərlərini gətirmək və elə eksperiment adı da oradan yarandı. Oqtay Kazımovun eksperimenti, ona görə eksperiment OK. Bu bizim hobbimiz idi, amma bilirsiniz, məncə daha çox hobbi deyildi. Bu ikinci bir sənətimiz idi. Çünki o qədər vurğun idik bu musiqiyə, demək olar bu sənət idi. Oqtay Kazımovaya qədər siz kaverləri ifa edirdiniz, yoxsa öz musiqinizi yaradınız? Yox, onu bunu yansılayırdıq. Beatles idi, Monkeys idi, Rolling Stones idi. Məktəbi qutarmışdıq. Artıq məktəbdə çala bilmirdik və o olduğumuz instrumentlər də qane etmirdi bizə artıq. İstəyirdik, heç olmasa biraz normal zərb alətləri olsun, usilitillər olsun, gitaralar olsun və müxtəlif klubları gəzirdik. Gəzə-gəzə... O vaxtlarda Xətay rayonunda mədəniyyət sarayı var. Mədəniyyət sarayı var idi, bəli idi. Oqtay Kazımov həmin o mədəniyyət evindəydi. Bəli. Bu uşaqlar da oraya gedir. Biz də təsadüfən gəldik yoru, baxırıq ki, orada da elan vurulmuşdu ki, belə bir fəaliyyət üçün gitaraçılar, mühənnilər, piyanoçular tələb olunur. Oqtay Kazımov mənim Asaf Zeynaladla məktəbdə dərs deyirdi qarmoniyadan. Mən o vaxt pianist idim, deməli, dərslərin arasında periodikdə çalırdım. Görəz qızlarında yığılırdı, başıma edirdilər, mən də cürbəcə estradlı şeylər çalırdım, xoşları gəldi. Bir gün Oqtay eşitdi məni, qayıtdı mənə ki, biz mənim Xətay rayonunda, mədəniyyət evində bir ansamlım var, mən orada lazımdır, klavişdik, gələrsə, dedim, valla mən prob eləməmişəm, deyirdim, gəl. Bu deyəndə onu doğrudan da söyledim. Gəldim, gördüm artı var. Mən oraya gələndə gördüm ki, O zaman mən, bəli, mənlə bildim, biz gələndə sən artıq oradaydı. Yox, orada Elxan idi onda, Şıxaliyev. Və Nasik, Turbaç, hə. Sonra Eldar Axundov idi oxuyan. Oxuyan Eldar Axundov idi. Sonra Sofa adında bir tane kız oldu. Sofa, bir de Azad. Bir de Azad Tahizadə. Tahizadə, hə. Onlar mühəndilər idi. Nəyəsə, belə bir qrup yarandıq və başladıq yavaş-yavaş işləməyə. Oqtay müəllim öz əsərlərini gətirirdi, yeni yazdığı əsərləri. O, sovet vaxtı idi, estrada şəkilində yazılmış bir əsərlər idi. Biz də rock qrupa yıxaq. Biz də onu biraz aranjirovka eləyirdik, belə biraz rocklaşdırırdıq, bəli. Oqtay müəllim də bəyənirdi, xoşuna gəlirdi. Bir sual, yəni Oqtay Kəsiminin mahnılarını qulasınız, biz onu Rəşid Bey bir oraya göndərimdən olan bəzi mahnılarını qalsınız. Yəni, sırf başqa üslubda yazan bir bəstəkar idi. İndi mənə maraqlıdır ki, o rock janrını hiss edib duya bilirdimi? Yəni ki, bu bilirdi özəlliklərini. Bəli, bilirdi. Ona görə onun mahnıları belə popülar idi o zamanlar. O vaxt ən popülar bəstəkarlardan biridir Bakıda. Özü də ki, onun mahnıları həm qaya oxuyurdu, artıq qaya tanınmışdı o mahnılarda həyat. Amma sonra o təmiz rock stilində yazırdı.
Bəli, bəli. Öyle mi? Yox, bir var ki, məsələn ki, bir mahnını dəyişəsən, ritmini, qarmoniyasını zadı şey. O, o vaxtı hələ bir ki, bir nəsə, ritmi tutmuşdu da, o da pulsunu tutmuşdu, nə eləmişdi. Başladı yazmağa, уже 71-ci ildə mən bunlara qoşuldum. Bunlar уже artıq Bakı Dövlət Universitetində idilər zaten. Festivaldan sonra mən eşitdim ki, orada hansı bir qrupa Jimi Hendrix'in Hey Joe mahnısını oxuyub. Təəccüb elədim ki, nəyə icazə verdilər, nə indirdilər, amma ki, aləm qırılır deyil. Kim oxuyub eksperiment? Dedim ki, gəl bir baxam, görəm bunlar kimdirlər. Yeganə mən adam Eldardan başqa. Ki məndə 11 illik musiqi təsirim vardı. Hansı ixtisas üzrə almışdın? Piano, pianoya görə. Gələndə artıq gördüm ki, onlardan bunun rəhmətli qardaşı Mahmud uca gedirdi, 5-ci kursu qutarırdılar. Onlara keyboard, klavişnik lazım oldu zaten. Dedim ki, istəyirsiniz mən bir şey çalayım, qulağasız, bəlkə yaradım, nə inədim. Azər Mehdiyev 1953-cü ildə Bakı şəhərində anadan olub. Azərbaycan Dövlət Tibb İnstitutunda təhsil alıb. 1971-ci ildən Eksperiment Oka qrupunun tərkibində çıxış edib. Qızıl Payız festivallarının qalibi olub. Tibb elmləri namizədidir. Hal-hazırda həkim işləyir. Mənim nəyə xoşum gəlirdi? Bizim notalarımız var. Bəzi şeyləri bərkəm indi necə eşidirdik, hələ də həm səslənirdi, həm də ki, çalırdıq. Amma ki, Oktayın bütün mahnıları hamısı ayrı-ayrı, baş üçün ayrı. Partituralar var. Partitura, həm də, məsəl üçün, mən inanmaram ki, o vaxtı bir qrupa vardı ki, baraban üçün yaz üçün partitura. Da. Ona görə, və sonra, prosto qabaqcana istəmirəm deyəm, bəlkə məndi yada salarım. Özü bizdən tələb edirdi ki, siz nə musiqiyə qulaq asırsınız, sözünüz. Biz ona Deep Purple-ı görsətdik. Necə reaksiya göstərir? Müsbət bilirsən nəyə görə? Nə üçün ki, bizdə həvəs ki vardı. O heç vaxt bizim həvəsimizi batırmaz. Ən çox da xoşuna gəlirdi uzun əsərlər. Bu gün İspanya dilin deyib əsəri. Dilin deyib əsəri. Dilin deyib əsəri. Xoşuna gəlirdi gitara soluları olsun. Bəli, xoşlayırdı da. Sola nə? Deyərsən ki, belə improvizasiya fonda olmalıdır zaten. O yazardı İndi biz özümüz də onun üstündə nə tər dəyişərdik onu. Amma ki, əsli şey qalardı. Rock opera yazmışdı. Qanabaş kəndinin əhvalatı. Bir dəfə Jesus Christ Superstar qrupu şey vardı, operanızdadır. Gəldi qulaq astı, soruşdu ki, bu nədir? Biz dedik, Jesus Christos da, nə dillə buna? Rock operasıdır, zaten bu belə. Bir ay keçmədi. Bu qanlığında Pafka, Danabaş kəndində. Danabaş kəndində. Onda belə çıxır ki, Oktay yazmı yazmı. Ondan başqa Hop Hop Namə yazıb opera. Dağlar uca dağlar, Mağırlı qoca dağlar, Qoynunda bir ceyranın var, Qoyma ki qaça dağlar. Bir necə belə mahnılarımız var ki, əfsuslar olsun, bizdən başqa heç kəs onu ifa etmirdi və belə də qaldı. Bəlkə də yaxşı idi ki, biz efirə çıxmadı. Özünüzdə əfsuslar olsun, bəlkə də bu sizin özəlliyinizdir. Bakıda demək olar ki, biz elə şey çalırdıq, rock muzikadan, bizdən başqa onu heç kəs istifadə edəm. Siz kaverləri nəzərə tutursunuz. Da. Siz harada ifa edirsiniz? Onu hər yerdə. Yox, restoranlarda yox. Restoranda yox.
Azərdə bir dənə spisok var orada, şəhəs vardı. Hansı klublarda, hansı şeydə, hansı yerdə zatda biz... 67-dən 77-yə gedir, 10 ilə biz hansı, harada... Yer qalmıydı, biz orada çalmışıq. Və reaksiyada var idi o maraqda? O vaxtı, qanışdım canım. Bilirsiniz, hər bayramı institutlarda belə bir... Gecələr. Hə, gecələr, hə. Tələbələr yığışırdı və qeyd edirdi. 8 mart olsun, 23 fevral olsun, yəni Novruz bayramı olsun və s. və ilaxır. Və mütləq canlı musiqi olmalıdır. Aynı nə bilim, magitafonla biz o gecəni keçirdik, yox, canlı musiqi olmalıdır. Və mütləq, indi biz olmasaq, başqa bir özfəliyyat ansamlı dəvət edirdilər. Və yəqin ki, kabirlərdə artıq istədiyiniz solonu çalırdınız kimi, necə istəyirsiniz? Bəli. Çünki o vaxtı musiqiçilər yox, hətta kim musiqi ilə də məşğul olmurdu cavanlara, amma musiqiyə vurğun idi. Niyə? Çünki birinci informasiya qıtlığı var idi. İndi internetə gir, hə, Lüboy ansamblı, nə bir mühənnəni, qulaq az, nə qədər istəyirsən, hə. O vaxtı belə şey yox idi. Orada bir normal bir disk tapmaq üçün o, nələrdən keçirdi. Bakıda bir dənə məşhur Lisa deyirdik bizinə, Yevgeniya adında. Bütün Bakı hamısı onda yazırdı. Hardan gəlirdi ona disklər, vinil disklərdi zaten. Amma bütün Bakı hamısı ondan. Siz nə vaxt qoşuldunuz? Mən 69-cu ildə qoşuldum. Bayaq dedim də mən Oktay Kazımov mənə götürdü gəldi. Demək olur ki, həmişə bizi inəndi də. Gedirdi, gəlirdi. Gəldim, onda 69-da gəldim, oturdum uşaqlarla. Oktayın mahnıları zədi çox idi. Mən deyərdim ki, o vaxtı 70-ci ildə Ako 51-di. Orada çıxış elədim birinci dəfə, deməli, belə festival kimi belə bir yarışma oldu. Orada çıxış elədi. 2-3 gün gedirdi deyəsən də. Birinci gün Azərbaycan mahnıları idi. Oktay Kazımov mahnılarından nə idisə yadına döyür, olardı. İkinci günü həmin o məşhur Heyco mahnısını oxuyurdu Azər. Yadıma gəlir ki, yadımda cəmaat bu oxuyanda Heyco oradan qışqırırdı da qızda ona. Heyco, nilamay mikrofon, zaldan cəmaatdan qalxırdı. Heycodan başqa-başqa cəmaat başqa söz bilmirdilər. Bu heyco, onlar da heyco deyiblər. Belə-belə şeydir. Sonra belə oldu ki, artıq 70-in axırlarda mən keçdim başqa bir qrupa. Yəni, belə də çağırdılar, həm də ki, evmə yaxınıdır. Biraz Xətai rayonu biraz uzağıdır. Mən də ki, həm də ki, uçilişdə oxuyurdum. Çatdırmırdım deyib gəlməyə tez-tez. Gəldim, evimizin yanında, yaxında orada məşər vardı. İranlıların komitəsiydi. Keçdim məşələ. Ondan sonra daha ucu da Azər gəldi. Yəni Azərlə də uşaqlar çox yaxşı tutdu. Eldar isə o köşəkət musiqiçidir, ona görə bizlə artıq maraqlı deyil. Yox, maraqlı söhbət deyil. Yox, mən o vaxtı belə yaxşı, mən uçilişdə oxuyurdum, piyanist idim. Mən bir bazı maraqlarım müxtəlif idi. Həm futbola gedirdim, həm bu ansambl da məşğul, həm də ki uçilişdə oxuyurdum. Hətta Beethoven, Bach'da çalırdım. Biraz çətin gəlirdim mənə. Ona görə neysə gəri uzaqlaşaydım. Bu cavanlar arasında Tarzənin övladları da var. Onlar incəsənətin müxtəlif sahələrində təhsil alırlar. Mansurovlar ailəsinin ənənələri övladları tərəfindən davam etdirilir. Bir dənə şey var, deyim. Təkcə musiqi deyirdi. O vaxtın, hələ hindi də o şey var, amma cavanlar hindiki zamanda heç bilmirlər ki, Azərbaycanca kvakuşkayı nətər dinləyir. Məsəl üçün, o sesi dəyişən gitarı ilə, arqanını qoymuşdum mən. Bakıda şeydir, arqanda heç kəs istifadə etmirəm, bilməliyik. Onu Yöskə düzəlmişdi. Bizdə bir dənə var idi. Pazixlik İnstitutda ritm atdı, Özfəliyyat qrupu var idi. Orada Yusif, Yöskə deyirdilər. O, radiotexnik fakültədə oxuyurdu yenə. Özdə, özü yığırdı. Fuz yığırdı, distortion yığırdı, nə bilim, kvakuşka yığırdı.
Bu terminləri bilən var indi, yoxdur. Eşidirlər bəlkə də, amma ki, dediyinə görə o çox gözəl gitara çalır. Dediyinə görə o fakültəyə ona görə o daxil oldu ki, bunları yığmaq üçün. Mən istəyərdim ki, bizim ansambldə məsəl üçün ses alətləri zad olsun şey alınmadı. Amma o arqanda, o vaxtın arqanlarının zadda burada Weltmeister, Matador. Matador, Weltmeister. Bunlarda çox böyük şey manuallar var idi. Gaboy, məsəl üçün, fransız tütəyi zadı şey. Mən onu Azərbaycan, biz məsəl Çoban Bayatı'da zadda o seslərlə istifadə edirdim zadda. İşin də odur ki, görkəmimiz demirdi ki, biz məsələn o vaxtda hippilər moda idi, zaten hippi qadağan idi zaten. Amma uzun saç babında maşallah. Hələ mənim özümdə də inanırsınız, inanmırsınız. Biraz da fotolarda baxarıq, mənə maraqlıdır. Azərin saçları biraz Anjela deyirsiniz saçlarda. Siz de uzun saç idi. Prabor ortadan idi. İşin də odur ki, geyimimiz, ona görə yox ki, adi şalvar olmaz. O vaxtın reallığı idi, bilirsən. Onun üçün hələ belə geyimlər yox, qalstuk giyməklə yox. Beatles da qalstuk giyirdi, yəni də onların öz stili vardı. Amma mənə deyək ki, sizin biraz bəxtiniz gətirdi ki, 60-cı illərdə müəyyən eksperimentlər oldu. Yəni, 70-ci illərə zədə. 70-ci illərə zədə. Caz ifa edirdi, seyirdiniz. Biz nadir hallarda, amma ki, yəni də, məsəl üçün, bizdə Blood, Sweat and Tears, o qrupası. Bir də ki, Chicago'da. Biri caza rockdan gedirdi, öbürsü rocka cazın üstündən gedərdi. Cazsız alınmırdı. Hansı qrup sizə yaxın idi? Məsələn, The Doors-a qulaq asırdınız mı siz bir orqan ifaçısı olaraq? Doors? Yox. Yox, yox. Həmişə mən təəccüb edərəm ki, məsəl ki, heç danışmamıq deyirik onun zədən. Bizdə bir dənə də yaxın bizə qrupa var idi, Rolling Stones. Sən Rolling Stones-u qulaq asmışsan. Qulaq asmışdım. Xoşuma gəlirdi, yox. Ayrı-ayrı. Ayrı bir şeylər. Adam var ki, Satisfaction kompozisiyasını var. Yox, bu sözsüz. Deyirəm də, yox. Yox, sən hələ bir ki, o incilər kimi. Olar da, o qədər albüm var. İncilər kimi də ayrı-ayrı. Gözəl albüm var. Amma gəl gün, məsəl üçün, hələ Uriah Heep qrupasını zadır. Heç kəs ifa eləyə bilmirdi. Bunun səsi. Bunun səsi olmasaydı, biz ona heç yaxındır. Bir qədər festivallarda və müsabiqələrdə iştirakınızdan danışardınız. 70-ci illərin əvvəlində Qızıl Payızda Zəfət Məsəl iştirak etdiniz. Bax, onu necə xatırlayırsınız? Bir ay festivaldan əvvəl bütün şəhər ucu festivalla yaşayırdı, cavanlar. Artıq bilirdilər ki, buyurursunuz. Əli, elanlar çıxmışdı ki, bir aydan sonra festival olacaq. Elan da lazım deyirdi, hamısı bilirdi. Hamısı bilir. İnanırım sizə, bəli, bütün cavanlar yaşayırdı. Yaşılda da olurdu, universitetdə də olurdu, Azidə də olmuşdu. Cavanlar elə ondan danışırdı. Hara gedirsən elə festivala, kim nə çalacaq, hansı qrup nə çalacaq, şpiyonlar gəlirdi. Məşqə, repetisiyalara ki, baxaq görək, onlar nə çalacaq festivalda. Biz qovurduq, başqa ansablar deyildi şəkildə. Təkrar olmasın da. Hə, çox belə maraqlı bir mühid idi o vaxtı. O festival günü də ki, heyif deyirəm də, o vaxtı belə video kameralar yox idi ki, o cəmaatı çəksin, o cavanları çəksin. Bizdə bir dənə əsər var, onun adı Get Ready-dir, yəni ki, hazır ol. Bu da ki, nə deyirlər, pionerlərin divizi idi də, nə idi sözü. Bizdən soruşurlar ki, nə çalacaqsınız? Biz də deyirik, Get Ready, RF qrupası. Məndən soruşurlar ki, nə qrupasıdır bu? İndi Hazır Cavarlar klubunda iştirak eləmişəm onun üçün. Birinci, əvvəl dedim, sonra dedim, ay, balam, bunu neçə?
Deyirəm ki, Holland pionerlərin mahnısıdır. Onda deyir, onda onlar icazə verdilər, biz də başladıq getirəcəyik çalmağa. Amma sonra bildik ki, Hollandiya yox, Amerika qrupası. Super kompozisiya və çox fərqli bir aranjmandır. Orada solları mən fikir verdim. Sizin səs tembriniz, faktura bu nümunədir. Fəal müəllim. Təşəkkür edirəm. Təşəkkür. Sizi Bakıda görməyə çox şadıq. Həqiqətən də çox şadıq Eldar müəllimdən biz. Çox sevindik ki, siz gəlmisiniz. Biraz yadvaz salgınan həmin 60-ın axırları, 70-in əvvəlləri sənə başım bu bizim bu estradamıza, roka necə gəlib çıxmağından. Biraz onlardan danışkinə yada sal. 70-siz, по-моему, 71-м году в Зелёном театре, ну, мне было тогда 16 лет, и я первый раз с экспериментом выступил в Зелёном театре на вот на Золотая осень на фестивале, так скажем, роковый сол, даже там даже сол играли, там даже Джеймс Браун играли. Fuad Süleyman,
1955-ci ildə Bakı şəhərində anadan olub. Üzeyir Hacıbəyev adına musiqi məktəbində və Ginesinlər adına Moskva Dövlət Musiqi Pedagoji İnstitutunda təhsil alıb. 1971-ci ildən Eksperiment Oka qrupunun tərkibində çıxış edib. Qızıl Payız festivallarının qalibi olub. Hal-hazırda Minsk şəhərində caz vokalçısı, piyanoçu və pedagog kimi fəaliyyət göstərir. Даже история хорошая была, когда, ну, мне пришлось бубен одеть на голову и завести людей. Вот. И, ну, это был фурор. Нас потом вызывали в райком комсомола, всех по очереди. Была смешная история. Ну, вот отталкиваясь от такой истории, хочу рассказать немножко обратную сторону. После концерта мы шли домой, поднимались на проспект Нариманова и... Вдруг к нам подбегает мальчик и говорит, а вы видели там парня? Там группа выступала, один надел бубен на голову и начал танцевать. И милиция, что там было? Я говорю, это я был. Да, а нас много. Бизнес тоже. Вот такая смешная история. Fakat bizim esas derdisi bu verilişe edemeydi. Maksadımız oldu ki, yani ki bizim gençlere göstermeyi demek ki, yani ki Bakı'da 60-cı illerde rock musikisine büyük heves oldu. Tekçe rock yok, caza da büyük heves vardı yani o vaxta, hani 67-ci ilden başlayarak Bakı Payızı festivallar geçirdi diyor. Çok. Rahmetli İbagil de, Rafik de, hepsi iştirak edildi ona. Bunu bunlarla beraber olarak hem de bizde rock musikisi başlamıştı da. Buna da əsas deyəm ki, belə baxanda həvəskar bizim cavanlardır, gənclərdir. Biz hamımız o vaxtı cavan uşaqlar olmuşuq, gənclər olmuşuq. Bax, bir barıca sənin yadında nə qaldı o vaxt ki, bax, o atmosferədən. Təmizlik. В отношениях. O vaxt heç ki fikirləşmirdi. Никто не завидовал друг другу. Все могли общаться. Все были как одно целое. Была чайхана, вы помните, знаменитая. Карда. Сахель. Сахель, да. И все собирались в Сахель. Джазмены тоже собирались. Да. И Гасик собирался. Все собирались. Дискуссия была до 4 утра. Все ходили туда, пили чай. Никто не выпивал там. Спереди на кем-то джимсейшн. Джимсейшн, да. Друг другу ходили на репетиции, слушали. Никто не говорил, что к нам нельзя. Без агельми, брагельми, урагельми. Чистота отношений, я думаю, было другое Баку. Вот то Баку в моем воспоминании осталось. И пусть останется. Gəzər dənizlərdə gəmi gəzər gəmi Dağlara səbələnər ürəyimin gəmi Ey sahillər salamat qal Keçər illər gələrə Gözündə düşüb qaldı ürəyimin gəmi Sahil bizdən uzaq, gözüm gözdən uzaq Düşdüm sizdən uzaq Hey, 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 hey.
seni, en şirin sözle beni. Sevgilim gözle sen beni, bir güler üzle sen beni, en şirin sözle beni. Arzu üzer denizlerde gemi dolu arzu. Sevenlerin gözü kalar denizlerde gözü. Sahil bizden uzak, gözüm gözden uzak, düştüm sizden uzak. Azerbaycan Estrada Tarihi layihəsində biz ötən əsrin 60-cı və 70-ci illərində populyar olan rock qruplar barəsində söhbətlərimizi davam etdirməkdəyik. Bugünkü verilişimizdə siz dövrünün populyar rock qruplarından biri olan Experiment Oka qrupu barəsində informasiya aldınız. Mənə elə gəlir ki, həmin qrupun üzvləri və fəaliyyəti haqqında olan maraqlı məqamlar sizin ürəyinizcə oldu. Layihə çərçivəsində nəzərdə tutduğumuz növbəti verilişlərdə bəlkə də fəaliyyəti sizə məlum olmayan bir çox maraqlı rock qruplarımızın yaradıcılığını çatdıracağıq. Gələn verilişlərimizə qədər, hələlik.